İnsanlarımızın qida, su, elektriklə təminatında ciddi problemlər var. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski Almanya parlamentində çıxışı zamanı deyib. O, beynəlxalq ictimaiyyətə müraciət edərək 3-cü dünya müharibəsinə yol verməməyə çağırıb. Danışıqlar davam edir. Prioritetlərimiz aydındır. Müharibənin başa çatması, təhlükəsizlik təminatları və ən əsası Ukraynanın ərazi bütövlüyünün bərpası. Ancaq hər ötən gün faciələr yaşanmaqda davam edir. Mühasirəyə alınan Mariupolda Rusiya aviasiyası şəhərin mərkəzindəki dram teatrına qəsdən bomba atıb. Yüzlərlə insanın sığındığı bina dağıdılıb. Qurbanların sayı hələ ki məlum deyil. Amma deyə bilərəm ki, Rusiya qüvvələrinin Ukraynadakı itkiləri Suriya, Çeçenistan və Əfqanistandakından daha çoxdur. Belə bir vaxtda bizə kömək edənlər, xüsusilə Amerikalı dostlarımıza təşəkkür edirəm. Lakin bizim Rusiya işğalçılarını dayandırmaq üçün daha çox hava hücumundan müdafiə sistemi, reaktiv təyyarə və silaha ehtiyacımız var.